doğru yoluyla Erdem İraklar'ın hayata geçirilmesi hal-hazırda mümkünsüz görünür. Yani netice itibariyle mesafelerinde nezir almak lazımdı. Ama raket hücumları ve bir neçə istiqamətdə deməli, eğer biz ekspertlerin ümumi rəyini nezir alsaq, hayata geçirilmesi ihtimalı var. Bu, əsasən Sepahın nəzarətində olan hərbi qruplaşmalara indirilən zərbəni nəzərdə tutur. Eyni zamanda bildiyiniz kimi İranın nüvə obyektlərinə zərbə endirilməsi ilə bağlı məsələ də mütəmadi olaraq gündəmə gəlməkdədir. Amma Birləşmiş Ştatların bu məsələyə münasibəti spesifikdir və təbii ki, Biden administrasiyası daha başqa alternativlər seçilməsini məqsədə uyğun hesab edir. Ola bilsin ki, nüvə obyektləri və yaxud vətəndaşların belə deyək, indiki şəraitdə həmçinin mülki obyektlərə zərbələrin indirilməsindən yayınma prosesi də nəzərə çarpır və İsrail indiki şəraitdə hansı istiqamət seçə bilər? O, daha çox İran daxilində ziddiyyətlərin dərinləşməsi üçün konkret olaraq hansı qruplaşmalar ki, İran daxilində ictimaiyyəti tərəfindən qızıqla qarşılanır və yaxud onlar son olaraq, yəni prosesdə İranda baş verən etiraz dalgaların yatırılmasında iştirak ediblər. O qruplaşmalara qarşı zərbələrin endirilməsi daha çox ehtimal olunur. İsrail çox güman ki, bu istiqamətdə addımlar ataraq İran daxilindəki ziddiyyətləri dərinləşdirməyə çalışacaq.